Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi əsas yol kənarına yaxın bir məsafədə 4 mərtəbəli qazlı kupçalı binanın 3-cü mərtəbəsində ümumi sahəsi 62 kvadrat metr olan 2 otaqlı yeni bir mənzilimiz satışa çıxıb. Mənzilin daxili ilə sizləri tanış edim. Solda mənzilin sanitar qovşağı yerləşir. Yataq otağı, bura qonaq otağı. Bura isə mənzilin mətbəxi, eyvanı da var. Qeyd etdiyim kimi, mənzilimiz 4 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Kupçalı binadır. Mənzil haqqında daha ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.